Hər kvadrat desimetrindən 4 dəstə göyərtinin əldə olunması nəzərdə tutulur. Buna görə keşnişin satışından neçə manat əldə olunması gözlənilir. Burada ümumilikdə sahə 9 idi, 9 kvadrat metr idi və onu çevirsək 900 kvadrat desimetr olacaq. Və 900-ün əlbəttə ki, biz 24%-nə keşni çəkildiyi üçün 24%-ni tapsaq və bunu da hər desimetr kvadratdan, yəni 4 dəstə göyərti əldə olunduq üçün 4-ə vuraq və göyərtinin bir dəstəsinin toplam satış qiyməti 15 qəpikdir. Yenidən tapdığımızı 15-ə vurub 100-ə bölək, çünki qəpikdən manata keçmək lazımdır. Burada ixtisarlarımızı aparsaq, deməli 9 vur 24, 216, 4 vur olsun 15 isə bizə 60 verir. Deməli, bölsək 100-ə, sıfırları ixtisar edim. Deməli, 216-nı da 6-ya vursaq, 6, 3 yadda 9 və 1296, bir də ona bölsək, 129 tam 10.6 manat, yəni 129 manat 60 qəpik əldə olunması gözlənilir.